gün sizden ben o kadar maraqlı kitab vereceğim ki, bu kitab o kadar maraqlıdır ve onu size tanış edeyim. Dikkat, icat çıxabilir. Bu kitab o kadar maraqlıdır ki, içinde maceralar, fikirler, hatta burada bazı uşaq var ve o bütün fikirlerden istifadə edib, aletler kurmaya başlayıb, maraqlı icatlar qurub. Məsələn, necə deyim? Məsələn, o cəmi 6 dənə nəlbək, yəni quruşqadır. Onu bir-bir sənə qədər o elə icat düzür ki, belə qoysan içinə, yuyursan, yəni tez-tez eləmək olur. Və məsələn, pərdə asarkən gəlib bir də durmaya ehtiyac yoxdur. Bir dənə belə çubuqla onu belə asır. Bu qədər.